Salam, hörmətli izləyicilər, xoş gördük sizləri Quşlar TV kanalında. Əziz izləyicilər, bugün istərdim sizə hündüşkalarda ayaq tutulma olanda nə etmək lazımdır, yəni hansı vitaminləri vermək lazımdır və bu, belə deyərdim, bu ayaq tutulma nədən baş verir, o haqda danışıb məlumat vermək istərdim. Deməli, əziz izləyicilər, video keçməmişdən öncə, mövzumuza yəni başlamamışdan öncə, əgər kanalımıza abunə deyilsinizsə, abunə olun, videomuza da like qoyun. Artıq dərəcədə sizdən xahiş edirəm. Çünki bundan öncəki videolarıma baxıram, 300-500 nəfər baxıbdır. Məsələn, 325 nəfər adam baxıbdır, 25-i belə deyərdim, like qoyubdur. Bu 300-ü hara gedir? Heç olmasa bu 300-ün bir 150-si də qoysun da. Yəni, bu boyda əziyyət çəkirəm. Vallahi kim baxıb qoymursa onlara açıq deyəcəm, haqqımı halal eləmirəm. Yəni faydalanıb məlumat yığırlar, eləyirlər, ancaq bir dənə like qoymağa üzərinə çox görürlər. Yəni barmaqlarınız qırılmır bir like qoyanda. Artıq dərəcədə xahiş edirəm. Belə, əzizləyicilər, keçək mövzumuza. Deməli, hündüşka ballarının ayağının tutulmağı, ümumiyyətlə tək hündüşka ballarının yox, elə toyuq cücələrinin, ördək, qaz və s. ev quşlarının ayağının tutulmağı hansı səbəbdən olur? Deməli, əziz izləyicilər, onlarda birinci D vitamini çatışmayanda ayaqları tutulur. Onun üçün, əziz izləyicilər, D vitamini onlara vermək lazımdır. Yəni, hündüşka balasıdır, digər ev quşlarıdır, toyuq balası, yəni cücə, qaz, ördək və s. ev quşlarının, balalarının ayağı tutuldusa, onlara D vitamini vermək lazımdır. Çünki D vitamini ayaq tutulmanı bərpa edir, yəni ayağı tutulanda o D vitamini onu yaxşı müalicə edir. Bu ayağın tutulmağı D vitaminindəndir. Ondan sonra əziz izləyicilər, ola bilər ki, digər vitamin çatışmamazlığından da ola bilər. Yəni, bax, siz belə yaşıl otluğa buraxmısınız, onlar, belə deyim, ot zat yemirlər deyə vitamin çatışmamazlıqları olur, ayaqları tutulur. Ona görə, yəni, belə deyim, setkada saxlayırsınızsa, ot görmürlərsə, həyətiniz balacadırsa, bax, belə şeylərlə üzləşə bilərsiniz, yəni ayaq tutulmanla. Ona görə, əziz izləyicilər, onlara ot vermək lazımdır. Ot yoxdursa, sularına vitamin qatıb vermək lazımdır ki, bu, belə deyim, o vitaminsizliyi bərpa etsin. Yəni, vitamin bunlara mütləq lazımdır. Ondan sonra, əziz izləyicilər, hündüşkalarda və digər ev quşlarında ayaq tutulma kalsidən də ola bilər. Yəni, kalsi çatışmamazlığı olanda olur. Onun üçün də kalsilər var. Şor verməlisiniz hündüşkalar. Yəni, söhbət 2-3 aylıq hündüşkalardan və digər ev quşlarından gedir. Ondan sonra yəni balıq qulağı, yumurta qabığı, bax, belə şeylər kalsini bərpa edir. Bir də əziz izləyicək, 2 ayını keçmiş hündüşkalarda, toyuq cücələrində ayaq tutulma varsa, bu şeydən ola bilər, qurddan. Yəni, qurdu olanda ayaqları tutula bilər. Onlara qurd dərmanı vermək lazımdır. Qurd dərmanı da mənim kanalımda var. İnşallah burada da paylaşacağım hündüşkalarda və digər ev quşlarında qurd olanda hansı, belə deyim, dərmanları vermək lazımdır. Yəni, Albend, Zagros, Panaçu, yəni, bax, bunları vermək lazımdır hündüşkalara ki, qurdunu töksün. Ümumiyyətlə, hündüşkalarda yox, elə bütün ev quşlarına da olar. Yəni, yemlərinə qatıb, sularına qatıb, ondan sonra boğazlarına uduzdurub, belə vermək olar. Bax, belə əziz izləyicilər, bugün də istədim bir balaca bu haqda danışan məlumat verəm. Hər kəsə təşəkkürlər, kanalımıza abunə olun, videolarımıza da like qoyun. Və mən də çalışacağam ki, yeni videolarla sizin görüşünüzə gəlim, yəni məlumatlarla sizin görüşünüzə gəlim. Sağ olun əziz izləyicilər, salamat qalın və gələn videolarda görüşərik.